İnşallah Ailə Başkanlığımızın, Cənab Müdafiə Nazirimizin ətrafında möhkəm birləşərək biz döyüşçülər onların etimadını tam şəkildə doğrulacaq, işğal olunmuş torpaqlarımızı azad edəcək. O gün çox yaxındadır. O gün bir günə, iki günə, beş gün ola bilər. Amma biz heç vaxt torpaqlarımızdan əl çəkməyəcək. Mənim üçün qürur verici olar, mənim üçün şərəf hissi olar ki, bir daha döyüşlərə ölmələrimizlə şəxsiyyətimiz iştirahatlarıq. O gözəl üçsənişli bayrağımızı Şuşada, Qarabağda dalğalandıraq.